Xoş gördük günlük iqtisadi yeniliklərini təqdim edirik studiyada Namiq Əliyevdir. Öncə iqtisadi xülasəni izləyək, daha sonra isə ətraflı. Cənubi Qafqaz boru kəmərinin ötürmə gücü 10 milyard kubmetr artırıla bilər. Artımdan sonra kəmərin illik ötürmə gücü 34 milyard kubmetrə çatdırılacaq. Qeyd edək ki, hazırda kəmərin illik ötürmə gücü 24,4 milyard kubmetr təşkil edir. Azərbaycanda müdafiə təyinatlı məmulatların istehsalı vergidən azad edilir. Bununla bağlı məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan vergi məcəlləsinə təklif edilən dəyişiklikdə əksini tapıb. Dəyişikliyə əsasən müdafiə təyinatlı məmulatların istehsalı yanaşı, satışı, təmiri və onlara texniki xidmət göstərilməsi də vergidən azad olunacaq. Ələt-Astara İran magistral avtomobil yolunun bir hissəsi yenidən qurulur. Avtomobil yolları Dövlət Agentliyi tərəfindən yolun 217-ci kilometrindən 243-cü kilometrinə qədər olan hissəsində əsaslı təmir işləri aparılır. Yolun eni 12 metrə qədər genişləndirilir. Azərbaycanda gömrük buraxılış məntəqələri ilə bağlı yeni layihələr hazırlanıb. Dövlət Gömrük Komitəsinin Gömrük Tənzimlənməsi İdarəsinin rəisi Cəfər Quluzadənin sözlərinə görə, hazırda layihələrin aidiyyatı dövlət orqanları ilə razılıq prosesi gedir. 2024-cü il dövlət büdcəsinə dəyişiklik barədə qanun layihəsi Milli Məclisdə birinci oxunuşda qəbul edilib. Layihəyə əsasən yenidən baxılma ilə bu ilki dövlət büdcəsində gəlirlər 36 milyard 353 milyon manat proqnozlaşdırılır. Bu da təsdiq olunmuş göstəriciyə nisbətən 6,4% çoxdur. Büdcənin xərcləri də artırılır. 39 milyard 707 milyon 300 min manat məbləğində proqnozlaşdırılır ki, bu da təsdiq olunmuş göstəriciyə nisbətən 8% yüksəkdir. Büdcə zərfinə dəyişikliklərin əsas hədəfi ölkənin artan gəlirləri hesabına dövlət başçısının müəyyən etdiyi məsələlərin həlli üçün əlavə maliyyə təminatının yaradılmasıdır. Yeni büdcədə əsaslı xərclər mövcud büdcə ilə müqayisədə 3 milyard 307 milyon manat artacaq. 2024-cü il dövlət büdcəsi gəlirlərinin artımı 4 ayın yekunlarına görə 9%-dən çox olmuşdur. Azərbaycan iqtisadiyyatının dinamik inkişafı, dövlətin qarşısında dayanan vəzifələrin yerinə yetirilməsi məqsədi ilə bu ilin dövlət büdcəsi haqqında qanunda və büdcə zərfinə daxil olan digər iki qanunda dəyişiklik edilməsi zərurətini irəli sürmüşdür. Avropa Mərkəzi Bankı son 5 ildə ilk dəfə uçot dərəcəsini aşağı salıb. Qurum bu addımı Avropada iqtisadi vəziyyətin yaxşılaşması ilə izah edir. Bununla belə Avropanın əsas bankını narahat edən məqamlar da var. Bəs bu məqamlar hansılardır? Avropa Mərkəzi Bankı 2019-cu ildən sonra ilk dəfə uçot dərəcəsini aşağı salıb. Bank rəhbərlərinin Frankfurtda keçirilən iclasında əsas uçot dərəcəsi 4%-dən 3,75% endirilib. 26 bank direktorundan yalnız biri qərarın əleyhinə səs verib. Qurum bu addımı vahid valyuta məkanında inflyasiyanın ciddi şəkildə azalması ilə əlaqələndirib. 2 il ərzində Avrozonada inflyasiya göstəricisini 10%-dən 2,6% endirmək mümkün olub. Bank rəhbərliyi bunu enerji daşıyıcılarının əlçatanlığı ilə izah edir. Bu il inflyasiyanın elə indiki səviyyədə qalacağı gözlənilir. Səbəb enerji daşıyıcılarının və işçi qüvvəsinin ucuzlaşmasıdır. Bu həm də bizim məhdudlaşdırma siyasətimizin nəticəsidir. 2025-ci ildə isə inflyasiyanın 2,2% həddində olacağı proqnozlaşdırılır. Lakin qitənin əsas bankı arxayınlaşmaq üçün əsas görmür. Son bir ildə əldə edilmiş nailiyyətlərə baxmayaraq, istehlak qiymətləri yüksək olaraq qalır. Maaş artımı yüksək olduğu üçün gələn il inflyasiya proqnozdan yüksək olacaq. Avropa Mərkəzi Bankını bir məqam narahat edir. İttifaqın bank sədrləri inflyasiyanın Amerika Birləşmiş Ştatlarındakı kimi qalıcı olacağından ehtiyat edirlər. Bunu nəzər alan Avstriya Bankının sədri Robert Holtzman qərarın əleyhinə səs verib. Vüqar Ələsgərov, Seymur Novruzov, İqtisadiyyat Xəbərləri. Son dövrlər parakəndə ticarət və iaşə obyektlərində bəzi hallarda nağdsız ödənişlərin post terminallarla deyil, plastik kartlar vasitəsilə kartdan karta köçürmə əməliyyatları tətbiq olunmaqla həyata keçirildiyini şahid oluruq. Bəs bu cür vəziyyətlərdə nələrə diqqət etməliyik? Sujetimiz bu haqdadır.
İstər sahibkar, istərsə də fiziki və hüquqi şəxslər arasında hesablaşmalarda nağdsız əməliyyatların xüsusi çəkisi xeyli artıb. Məlum məsələdir ki, sadə vətəndaşlar nağdsız ödənişlərin bir hissəsini post terminallar vasitəsilə həyata keçirirlər. Belə ödənişlərin bəzi qismi isə post terminal deyil də, məhz kartdan karta köçürmə yolu ilə reallaşdırılır. Buna ilkin səbəb kimi vətəndaşın cüzdanında nəqd pulun olmaması göstərilirsə, digər səbəb alış-veriş etdiyi iaşə obyektində post terminalın yoxluğudur. Yaxud aparat var, amma işləmir. Pərakəndə ticarət və ictimai iaşə obyektlərində ödənişlərin kartdan karta köçürmə əməliyyatları vasitəsilə həyata keçirilməsi istehlakçı hüquqlarının pozulmasıdır. Belə hallarda istehlakçılara post terminaldan çıxarış və nəzarət kassa aparatının çeki təqdim olunmur ki, bu da gələcəkdə istehlakçıların öz hüquqlarını tələb etmə imkanlarını məhdudlaşdırır. Eyni zamanda belə hallar mal, iş və xidmətlər əlavə dəyər vergisi ödəyicilərindən alınarkən istehlakçıların ƏDV geri al hüququndan məhrum olması ilə nəticələnir. Ekspertlər deyir ki, kartdan karta köçürmə yolu ilə həyata keçirilən ödənişlər bəzi hüquqlardan məhrum etməklə qalmır, hətta bu hal qanun pozuntusu kimi vergidən yayınma məqsədi daşıyır. Belə əməliyyatlara yol verən vergi ödəyicilərinə isə vergi orqanı tərəfindən əlavə vergilər, faizlər hesablana və maliyyə sanksiyaları tətbiq oluna bilir. Sahibkarlara isə vergi məcəlləsində nəzərdə tutulan əlavə maliyyə sanksiyalarına məruz qalmamaq üçün nağdsız ödənişləri qanunvericiliyin tələblərinə əsasən yalnız post terminal vasitəsilə qəbul etmək tövsiyə olunur. Dövlət vergi xidməti vətəndaşları xoşagəlməz halların risk və sonrakı peşmançılığın olmaması üçün mal, iş və xidmətlər alarkən nağdsız ödənişləri kartdan karta köçürmə əməliyyatları ilə deyil, yalnız post terminal tələb etməklə həyata keçirməyə çağırır. Elnarə Həsənova, Orxan Səfərov, İqtisadiyyat Xəbərləri. Bəli, iqtisadiyyat xəbərlərinə baxırsınız. Telegram mesaj mübadiləsi sistemində mini tətbiqlərdə rəqəmsal xidmətlər və malların ödənişi üçün daxili valyuta yaradılıb. Bu barədə Messenger-in təsisçisi Pavel Durov özünün Telegram kanalında məlumat verib. Bildirib ki, əlamətdar gündür biz Telegram Stars-ı işə saldıq. Bu mini tətbiqlərdə rəqəmsal xidmətlərə görə ödəniş etmək üsuludur. Təsisçinin sözlərinə görə Telegram Stars vasitəsilə elektron kitablar, kurslar, oyunlarda müxtəlif əşyalar və daha çox şey əldə etmək mümkündür. Bundan əlavə valyuta fragment platforması vasitəsilə Toncoin-a çevrilir ki, qeyd edək ki, yeni valyutadan güzəşli şərtlərlə Telegramda tətbiq reklamı almaq üçün də istifadə oluna biləcək. Aqrar sektorda ixracda əsas yerlərdən birini tutan kartofun yığımı Cəlilabad rayonunda davam etdirilir. Yığılan məhsul Rusiya bazarı ilə yanaşı Gürcüstan, Moldova və Ukraynada ixrac olunur. Fermerlər qeyd edib ki, məhsulun alış qiyməti bu il normaldır. Cəlilabad rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirilib ki, bu günə qədər təsərrüfatlarda istehsal olunan 38 min tondan çox məhsulun 30 mindən çoxu xarici bazarlara göndərilib. Artıq bir aydan çoxdur ki, Cəlilabad rayonunda yazlıq faraş kartofun çıxarılması davam etdirilir. Məhsul da bərəkətlidir. Ötən ilki məhsul satışında yaşanan ciddi problemlər nəzərə alınaraq, bu mövsüm rayonda əkin sahələri 6000 hektardan 3000 hektara qədər azaldılıb. Lakin kartofçuluq üzrə ixtisaslaşmış təsərrüfatlarda yenə də bol məhsul yetişdirilib. Keçənləri fermerlər hamısı zərərlə çıxmışdı. Bu illəri da zərər yoxdur, şükür Allah. Keçənli 40 hektar əkirdimsə, bu illəri 20 hektara indirmişəm. Qorxumdan ha da keçənli 42 min zərər elədim. Onun üçün də bu illəri azaltmışam, amma bu illəri məhsulları yüksəkdir. Çox da qiymətinə də gedir. Yəni hal-hazırda ki, qiymət 70-60 qəpik arasındadır. Cəlilabad Dövlət Aqrar İnkişaf Mərkəzindən aldığımız məlumata əsasən, bu günədək təsərrüfatlarda istehsal olunan 61.500 ton məhsulun 38.237 tonundan çoxu xarici bazarlara göndərilib. Bununla yanaşı artıq bəzi istehsalçılar təbiətdən süfrəyə şüarı ilə paytaxtdakı iri ticarət mərkəzləri ilə bağladığı anlaşmaya əsasən məhsulun bir əldən satışına nail olublar. Bu isə fermerlərin satış qiyməti ilə son istehlakçı qiymətləri arasında fərqi minimuma indirib. Keçənləri biz amma 20 qəpiyə bunu sata bilmədik. Qaldı mallar sahədə çürüdü. Amma bu illəri şükür Allaha hər şey
nə də öz qaydasında gedir. Fəhlələr də gəlir, işləyirlər bura, evlərinə çörək aparırlar, kartof aparırlar. Yəni biz hər cürə şərait yaratmışıq işçilər üçün də. Belə bol məhsul verən Cəllabad kartofunun əkini zamanı toxum əsasən Rusiya və Türkiyədən gətirilsə də, bu ilki əkin mövsümündə yerli kartof toxumlarından da istifadə olunub. Məqsəd həm də yerli toxumçuluğun artırılmasıdır. Son 3 ildə mənim əkin sahələrimdə üstünlük vermişəm Azərbaycanda istehsallı kartoflara. Oradan aldığım toxumlar heç də Rusiyada gətirilmiş toxumlardan geri qalmır. Doğrudan da sevindirici bir haldır. Məxsusən də qərb bölgəsindən gətirdiyimiz toxumlar çox keyfiyyətlidir, xəstəliyə davamlıdır, məhsullarında ürək açandır. Sahələrdən tədarük olunan məhsulun satış qiyməti ilə yanaşı ixrac prosesində də hər hansı bir ləngimə və problem yaşanmır. Yerli məhsul artıq 1855-dən çox iri tutumlu tır vasitəsilə Rusiya bazarına daşınıb. Əli Rzaev, Orxan Səfərov, Lalə Məmmədova, İqtisadiyyat xəbərləri. Laçın şəhərinə, Laçının Zabux kəndinə və Zəngilanın Ağalı kəndinə köçürülən sakinlərdən daha bir qrup şəxsə özünəməşğulluq proqramı çərçivəsində avadanlıqlar təqdim olunub. Verilmiş avadanlıqlar hesabına sakinlər un məmulatları, istehsalı, avtomobil şinlərinin bərpası və təmiri, qadın gözəllik salonu, dərzi sexi, qapı və pəncərə istehsalı, fotoateliyyə xidmətləri üzrə kiçik biznes sahələrini yaradıblar. Bununla da doğma yurdlarına köçürülən vətəndaşlarımızın özünəməşğulluq proqramı çərçivəsində kiçik təsərrüfatları yaradılan şəxslərin sayı 103-ə çatıb. Ümumilikdə qeyd etmək istərdim ki, ötən müddət ərzində böyük qayıdış proqramı çərçivəsində Laçına köçmüş 40-a yaxın vətəndaşımızın bu proqrama deməli cəlb olunması təmin olunmuşdur. Yaxın müddətdə əlavə 40 şəxsin də proqram çərçivəsində aktivlərlə təmin olması istiqamətində tədbirlər davam etdirilir. Zabux kəndinə gəlmiş öz evimizə. İş üçün müraciət elədik məşğulluğa. Bizə təmin elədilər də bu ləvazimatlar yazıldıq, dərs saat, hər şey hazırlaşmışdı. İndi çox sağ olsunlar. Məşğulluğa müraciət elədim, təlimə cəlb elədilər. Təlim qutardan sonra imtihanı verirdim, sertifikatımı aldım. Mən məqsədim Laçında bu şindət sexinin açılmasında vətəndaşlarımızın ora cəlb eləmək, işlə təmin eləmək və xalqa xidmət eləmək. Qarabağın dünyanı heyran edəcək nadir turizm potensialı haqda çox danışılıb. Bugün Qarabağın tarixi görkəmi özünə qaytarılır. Yaşayış üçün ən müasir infrastruktur qurulur, turizm potensialı yaradılır. Mütəxəssislərin fikrincə, Azərbaycanın qədim tarixə malik bu bölgəsi özünün flora və faunası, mətbəxi, tarixi mədəni dini abidələri, qədim qalaları, körpüləri, meşələri, bulaqları və s. görməli məkanları ilə turistləri cəlb edəcək. Xüsusən Qarabağ və Şərqi Zəngəzurda beynəlxalq tədbirlərin keçirilməsi, ölkəyə səfər edən dövlət başçılarının bu torpaqlardakı bərpa işləri ilə tanışlığı turizmlə yanaşı bu bölgəyə xaricdən sərmayə axını da gücləndirəcək. Son dövrlər Azərbaycanın səfər edən dövlət və hökumət başçıları Qarabağa, eləcə də Şərqi Zəngəzura səfərlər edirlər və təbii ki, bu Qarabağın yenidən qurulması və inkişaf baxımından çox vacibdir. Həmin səfərlər yalnız humanitar məqsəd daşımır, həm də Qarabağın potensialla tanış olmaq, beləcə də həmin ölkələri təmsil edən iş adamlarının, şirkətlərin Qarabağa sərmayə qoyuluşuna yönəldilməsi, istiqamətlənməsi baxımından çox vacibdir. O baxımdan son səfərlər Qarabağda iqtisadiyyatın formalaşması və reinteqrasiyası prosesinə xüsusi töhfə verəcək. Bu Qarabağda çox qısa zamanda xarici sərmayələrin cəlb edilməsi və yeni iş yerlərinin yaradılmasına gətirib çıxaracaq. İqtisadiyyat xəbərlərinə baxırsınız. ABŞ Gürcüstan vətəndaşlarına qarşı viza sanksiyası tətbiq edib. Qərbin ölkədə qəbul olunan xarici təsirin şəffaflığı haqqında qanundan narazılığı təzyiqlərin davam edəcəyini gözləməyə əsas verir. Ətraflı sıradakı sujetdə. Gürcüstan parlamentinin qəbul etdiyi xarici təsirin şəffaflığı haqqında qanun ABŞ-nin bu ölkənin vətəndaşlarına, o cümlədən məmur və onların ailə üzvlərinə viza sanksiyaları tətbiq etməsinə gətirib çıxarıb. Sanksiya paketinə hakim partiyanın üzvləri, deputatlar, hüquq mühafizə orqanlarının əməkdaşları və fiziki şəxslər daxil edilib. Dövlət departamentinin açıqlamasına görə bu hələ məhdudiyyətlərinin ilk mərhələsidir.
Biz ümidliyik ki, Gürcüstan liderləri öz hərəkətlərinə yenidən nəzərdən keçirəcək və ölkələrinin uzun müddətdir bəyan etdiyi demokratik və Avro-Atlantik istəklərinə doğru irəliləmək üçün addımlar atacaqlar. Lakin bunu etməsələr, Birləşmiş Ştatlar əlavə tədbirlər görməyə hazırdır. Bundan əvvəl mayın 23-də Birləşmiş Ştatların dövlət katibi Antony Blinken də sanksiyaların anonsunu vermişdi. Lakin buna baxmayaraq, Gürcüstan hakim dairələri geri addım atmaq fikrində deyil. Çünki iyunun 3-də parlament sədri Şalva Papuaşvili sözü gedən qanunu imzaladı. Düşünürəm ki, bu ən böyük zərbə olacaq. Hesab edirəm ki, sanksiyalar Gürcüstan arzusu hakim partiyasının ətrafında olan konkret siyasi xadimləri hat edəcək. Bu dəfə sanksiya altına onlar və onların ailələri düşəcək. ABŞ-nin özündə, eləcə də Avropa ölkələrində tətbiq olunan oxşar qanunvericiliyə görə Gürcüstana qarşı təzyiqlərin bundan sonra da davam edəcəyi gözlənilir. Növbəti sanksiyaların nədən ibarət olacağına gəlincə... Gürcüstan arzusu partiyasının rəhbərliyinin beynəlxalq banklardakı müxtəlif aktivləri dondurula bilər. Həmçinin xarici banklara, eləcə də Gürcüstanın bəzi banklarına pul, valyuta köçürmələri ilə bağlı problemlər yarana bilər. Qeyd edək ki, qısaca xarici agentlər haqqında adlanan qanun bir qədər əvvəl qonşu ölkəyə Avropa İttifaqından da təhdidlərin səslənməsinə səbəb olub. Avropa Komissiyası açıqlayıb ki, qanunun geri götürülməyəcəyi təqdirdə Gürcüstan İttifaq üzvlüyünə namizəd statusundan məhrum edilə bilər. Xatirə Nəsirli, Ruslan Həsənov, Elnarə Həsənova, İqtisadiyyat xəbərləri. Və qaynar xəttimiz 051-511-1956. Hörmətli tamaşaçılar, bu bizim qaynar xəttimizdir. Qarşılaşdığımız hadisələr, mövzular, təklif və iradlarınız barədə 24 saat aktiv olan WhatsApp və Telegram hesabımız vasitəsilə də bizə məlumat verə bilərsiniz. Bugünlük bu qədər. Günlük iqtisadi yeniliklərini Namiq Əliyev təqdim etdi. Az səhvini izləməkdə davam edək. Təşəkkürlər.